Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xəzər Kompleks Ekoloji Monitoring İdarəsi Xəzər dənizinin çimərlik ərazilərindəki suyunun tərkibinin monitoringini aparıblar. Vəziyyət heç də ürək açan deyil. Respublikanın çimərlik ərazilərində növbəti monitorinqlər keçirilib, dəniz suyundan nümunələr götürülüb, mikroloji təhlillər aparılıb. Analizlərin nəticələrinə görə Bakı və Abşeron yarımadasında Bilgəh, Nardaran, Buzovna, Mərdəkan, Şüvalan, Zaqulba, Pirşağı çimərlik ərazilərində dəniz suyu çimərlik məqsədi ilə istifadəyə uyğundur. Novxanıda Diana, Yelkən, Neptun, Balıqçı, Dalğa, Ümid, Yaxda, Cənubda Supərisi, Beluga, Yaşıl Sahil, Panorama, Ceyhun, Şimalda Elay, Kaspiyan, Sirjalə, Oazis istirahət mərkəzlərində formalaşan tullantı sularının təmizlənmədən birbaşa Xəzər dənizinin axıdılması nəticəsində Xəzər sahili mikrobioloji çirklənməyə məruz qalmışdır. Bu isə vətəndaşların sağlamlığı üçün real təhlükə yaradır. Çirkili hesab olunan Novxanı çimərliyinə üst tutduq. İsti havada suyun təmiz olub-olmamasına fikir vermədən çimənlərin sayı kifayət qədər idi. Böyüklü, kiçikli hamı çimirdi. Amma nə çarə? Baxdım, çimmək istəmədim. Durdum qırağda, dedim, irgəndim, sözün açığı, ayağımı qoymağa irgəndim ora. Gəlim görəyim ki, nə vəziyyətdir, ağır vəziyyətdədir. 10 illər nərəbir, buranı təmizləməyiblər. Su o dərəcədə çirkili idi ki, burada balıqlar da tab gətirməyib ölmüşdülər. Çimərlik ərazisində fəaliyyət göstərən xidmət sahələrinin tam işə başlaması və burada çirkab sularından düzgün idarə edilməməsi və dənizə axıdılması bu cür mənzərənin yaranmasına səbəb olur. Ekoloji və Təbii Sərvətlər Nazirliyi dəniz kənarında yaşayış xidməti göstərən sahibkarlara, fərdi evlərindən dənizə çirkab suyu axıdan vətəndaşlara müraciət edir ki, obyektlərində, evlərində formalaşan tullantı sularının təmizlənməsini düzgün təşkil etsinlər və çirkab suları dənizə axıtmasınlar. Onlar bununla həm Xəzəri çirkləndirir, həm də dənizə çimməyə gələn insanların sağlamlığı üçün təhlükə yaradırlar. Bələdiyyələr, yerli icra orqanları da bu işdə fəal olmalı, ətraf mühitə münasibətdə sağlam mövqe tutmağa yönələn fəaliyyətə dəstək verməlidirlər. Pərviz Məsməliyev, Səfər Nəzirov, İTV Xəbər.